Avtomobilin yağ itkisini və yağ yediyini o cür anlaya bilərik ki, yəqin bu yağ dəyişmək səbəbini yaz pirkası yazılır, qoyulur buna, neçə mində bir gəlinsin, dəyişilsin. 2000 sürüb şübhə çəkib baxmaq da olar yağ azaldığına və yaxud da bir motoristə yaxınlaşıb motorun səsindən və arxasından kuruş deyilən, egzoz boşuna çıxan tüstüdən onu rahat bilmək olar ki, motor yağ yeyir yoxsa yemir.